Gürcistan'ın keçmiş prezidenti Mikhail Saakashvili Ukrayna'ya ekstradisiyadan imtina edəcək. Bu barədə siyasətçinin vəkili Georgi Civiashvili bildirib. Bazar ertəsi səhər saatlarında Saakashvili'nin mənafelərini müdafiə işləri Dmitri Sadqazashvili və Georgi Civiashvili Rusaviya həbsxanasında müvəkkilləri ilə ilk görüşü keçiriblər. O aclıq aksiyasına davam edir və mübarizənin davamını bu formada istifadə etdiyinə inanır. Onun mövqeyi mübarizənin davam etməsidir. Ekstradisiya məsələsinə gəlincə Mikhail Saakashvili'nin bu mövzuda mövqeyi ondan ibarətdir ki, o Gürcistan'a vətəninə gəlib və biz siyasi mübarizə planlaşdırırıq. Çox güman ki, o ekstradisiyadan imtina edəcək deyə Civiashvili qeyd edib. Daha ətraflı xəbərdə.